Thank you.
çaldı o. Özümüzlerle kurutmuşuz ki. Burayı kalıplar. Ha başla soğuk ola. Thank you.
Thank you.
Thank you.
У меня была зарплата, я сразу говорю, творческий почерк. Нет, это серьезно. Thank you.
Отлично. Получила прекрасное воспитание благодаря этим прекрасным
Я очень хочу и очень желаю, чтобы дальнейшая судьба Ляма была прекрасной. Где вырастет прекрасная художница? Все задумки, какие у нее есть, они чтобы обязательно воплотились, потому что я знаю, о чем она мечтает. Она со мной немножко один раз посекретничала и кое-что рассказала. И чтобы это все воплотилось в жизнь. Чтобы родители всегда гордились ею так, как гордятся ей сейчас. От лица администрации мы хотим поблагодарить не только Ляма, но и родителей. Девичкам, Агармель, спасибо вам большое. Мы хотим вас наградить отдельно благодарственным письмом от лица Евгения за то, что вы такие прекрасные родители. Bir çok işler vardı. Sıfır canlarda işleyebilirim. Bu
fotoğraflar, mənzərəsi var. Peyzajlı çox bəlkə işlər var, kompozisyonlar var. 70-də çox əsər var. İndi görənlər görüb, görməyənlər də baxıb, öz fikirlərini bildirəm. Çox sağ olun. Mən çalışmışım ki, həyətdə bu çox da nəsə bir istedadını bizə çıxara və böyük maliyyətlərini qazana bilər. Siz də təhsil nazirini ikinci təhsil onun adından, direktorunun Səbinə xanımın adından bu məktəbi belə istedadlı gənclər bizə çıxarılmasında, onların bir gələcəkdə öz yerlərini tutmasında, yəni bizim də rolumuz var, mərkəzimizin rolu var. Daşlı İradə xanımı olmaqlar bizə direktorunun Səbinə xanımın adından. Təbrik edirik, bir fonla təbrik edirik. İnşallah böyük uğurlar edirik. Sizə də təşəkkür edirik. Mən də birinci valideynləri təbrik edirəm, çox istedadlı, tərbiyəli uşaqları var. Bizim liseydə valideynlərim uşağı təhsil alır. Üçündən də çox razıyıq, həm təhsilində, həm tərbiyəsində. Ləmana da uğurlar arzu edirəm. Gələcəkdə onu böyük bir rəstan təbii görmək istəyirəm. Müvəffəqiyyətlər arzu. Sağ olun, sağ olun. Natavan Qanirinin adından Leyli xanım. Hər birinizi salamlayıram burada gəldiyiniz üçün, iştirak elədiyiniz üçün, bu gözəl balanın işlərinə dəyər verdiyiniz üçün. Mən çox sevinirəm ki, Ləman və onun valideynləri bizim qaleriyanı seçdilər onun işlərini göstərmək üçün. Və qaleriyamızın adından, qaleriyanın sahibəsi Natavan Aliyevanın adından Ləmana diplom təqdim etmək istəyərdim və ona gələcək diplomlar arasında inşallah daha böyük maliyyətlər əldə edəcəyəm. Mən bir valide kimi bütün xanımları, bəyləri hamınızı burada alqışlayıram. Çox sağ olun ki, vaxtınızı ayırın. Ləmanın ilk rəsm əsərlərinin nümayişinə gəlmişsiniz və gəlişinizlə bir ziyafət etmişsiniz. Çox sağ olun. Bilirsiniz necə? Hər bir uşağın tərbiyəsində, onun böyüməsində şübhəsiz ki, valideynlərin çox böyük rolu var. Ancaq bugün uşaqların böyüməsində müəllimlərin rolunu anlamayan hər bir valideyn son nəsil mənasında bəlkə dünyanın ən bədbəxt insanıdır. Bugün burada Ləmanın müəllimələri, ilk 4-cü sinif qədər olan müəllimə Gülnara xanım, məktəbin Evrəta Liseyinin direktoru Ofeliya xanım, hörmətli xanımların hamısı burada iştirak edir. Mən bir növbədə onlara öz minnətdarlığımı bildirmək istəyirəm. Diqqətlərinə görə, Ləmana tək Ləmana görə yox, bütün məktəbdə olan bütün şahidlərə görə. Biz Evrəta Liseyinə gələndən sonra hiss etdik ki, Azərbaycanda doğrudan bu qədər yüksək təhsil verən, tələbələr üçün ürəkləri ağrıyan müəllimlər dəstəsi az deyil, xeyli çox. Mən sizə öz minnətdarlığımı bildirirəm və arzu edirəm ki, sizin məktəbinizdə təhsil alan gənclərin böyük əksəriyyəti Ləman səviyyəsində olsunlar və ondan da yüksək olsunlar. Çünki əslində bizim gələcəyimiz yalnız uşaqlarla, gənclərlə bağlıdır. Onlar xoşbəxt olarlarsa, onlar savadlı olarlarsa, elmli olarlarsa, biz də xoşbəxt olacağız. Çox sağ olun. Hamımız öz minnətdarlığımızı bildiririk. Hesab edirik ki, bu Ləmanın rəsm əsərlərinə baxandan sonra bizim ailələr içərisində rəsmlə məşğul olanların sayı xeyli artacaq. Çox sağ olun. Minnətdarım. Keçin orada. Həm də sonra təzə qüvvələrinə bax. Hələ siz baxmasınız. Thank you.
Sonra gel buraya. Thank you.
Thank you.
Девочки, нормально. Есть, есть.